أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz səndən əvvəl də elçilər göndərdik və onlara zövcələr və övladlar verdik. Heç bir elçi Allahın izni olmadan bir ayə gətirə bilməzdi. Hər vaxtın bir yazısı var. Allah insanla ancaq vəhlə və ya pərdə arxasından danışır. Yaxud bir elçi göndərir və o da Allahın izni ilə onun istədiyini vəhy edir. Həqiqətən o ucadır, müdrikdir. Biz sənə öz əmrimizdən olan ruhu vəhy etdik. Sən kitab nədir, iman nədir bilmirdin. Lakin biz onu qullarımızdan istədiyimizi doğru yola yönəltmək üçün bir nur etdik. Həqiqətən sən onları doğru yola yönəldirsən. Şübhəsiz ki, o yanımızdakı ana kitabdandır. O ucadır, hikmətlə doludur. Biz İsrail oğullarına kitab, hökmranlıq və peyğəmbərlik bəxş etmiş, onlara pak nemətlərdən ruzi vermiş və onları aləmlərdən üstün etmişdik. Ondan əvvəl Musanın rəhbər və mərhəmət olan kitabı var idi. Bu isə zalımları qorxutmaq və yaxşı iş görənlərə müjdə vermək üçün ərəb dilində nazil edilmiş, əvvəlkiləri təsdiq edən bir kitabdır. Möminlər, kaş cihada dair bir surə nazil olaydı deyirlər. Hökmü bəlli bir surə nazil olub, orada döyüş yada salınan kimi qəlbində xəstəlik olanların sənə ölüm ayağında bayılan kimsənin baxışı ilə baxdıqlarını görərsən. Onlara daha yaxşı olardı ki, o öz istəyi ilə danışmır. Bu, ona təlqin edilən bir vəhdir. Bunu ona çox qüvvətli olan öyrətdi. Gözəl görünüşlü Cəbrail. O, yüksəlib öz surətində göründü. O, ən uca üfüqdə idi. Sonra Muhammədə yaxınlaşıb aşağı endi. O, iki yay uzunluğunda, hətta ondan da yaxın məsafədə idi. Sonra Allah öz quluna nazil edəcəyini vəhy etdi. Peyğəmbərin qəlbi gördüyünü yalan saymadı. O, aləmlərin Rəbbi tərəfindən nazil edilmişdir. Möminlərin qəlbinin Allahın zikri və haqdan nazil olan ayələr üçün yumşalması, daha öncə özlərinə kitab verilmiş, uzun bir müddət keçdikdən sonra isə qəlbləri sərtləşmiş, çoxsu da fasiq olmuş kimsələr kimi olmaması vaxtı gəlib çatmadı mı? Biz elçilərimizi aydın dəlillərlə göndərdik və onlarla birlikdə kitab və tərəzi nazil etdik ki, insanlar ədalətli olsunlar. Biz özündə çox böyük qüvvə və insanlar üçün mənfəətlər olan dəmri də endirdik ki, Allah onu görmədən ona və elçilərinə kömək göstərənləri üzə çıxartsın. Həqiqətən Allah qüvvətlidir. Qüdrətlidir. Biz Nuhu və İbrahimi göndərdik. Peyğəmbərliyi və kitabı onların nəslinə nəsib etdik. Onların bir qismi doğru yoldadır, çoxu isə fasiklərdir. Həmçinin ismətini qoruyan İmran qızı Məryəmi də misal çəkdi. Biz ona paltarının yaxasından öz ruhumuzdan üfürdük. O, Rəbbinin sözlərini və onun kitablarını təsdiq etdi və itayət edənlərdən oldu. O, aləmlərin Rəbbi tərəfindən vəhy edilmişdir. Biz cəhənnəm gözətçilərini yalnız mələklərdən etdik və onların sayını
19 etdik ki, bu kafirlər üçün ancaq bir sınaq olsun. Özlərinə kitab verilənlər yəqinlik hasil etsinlər. İman gətirənlərin imanı artsın. Kitab verilənlər və möminlər haqqa şübhə etməsinlər və qəlblərində xəstəlik olanlar və kafirlər Allah bu məsəllə nə demək istəyir desinlər. Allah istədiyi kimsəni belə azdırır. İstədiyini də doğru yola yönəldir. Sənin Rəbbinin qoşunları barədə yalnız özü bilir. Bu, bəşəriyyət üçün ancaq bir xatırlatmadır. Əksinə, onlardan hər biri vəhy olunmuş səhifələrin məhz ona verilməsini istəyir. Bu, Qur'an kəramətli səhifələrdədir. Kitab əhlindən və müşriklərdən inkar edənlər, onlara açıq-aydın dəlil gəlməyincə küfürlərindən əl çəkmədilər. Kitab verilənlər onlara yalnız aydın bir dəlil gəldikdən sonra firqələrə bölündülər. Həqiqətən, kitab əhlindən və müşriklərdən inkar edənlərin məskəni cəhənnəm odu olacaq və orada əbədi qalacaqlar. Onlar məxluqatın ən pisləridir.